Oh kardeşim. Maşallah kardeşim. İkinci Qarabağ savaşında qəhrəmanlıq göstərən neçə-neçə qohumlar, qardaşlar tanıdıq. İlkin və Elmin qardaşları da həmin igidlərdəndir. Onlar anasız və atasız böyüyüblər, birlikdə cəbhəyə yollanıblar. Şuşa uğrunda gedən döyüşlərdə Elmin yaralandığı zaman İlkin onu çiyninə alaraq döyüşməyə davam edib. Özü isə yaralanıb, amma qardaşını tərk etməyib. Şükürlər olsun ki, hazırda ikisi də əməliyyat olunub və sağlıqlarına qovuşublar. Canınız daima sağlam olsun igidlər. Sizlər bu ölkəyə, bu xalqa hava və su qədər lazımsız. Qardaşın cavabı. Oh, kardeşim. Maşallah kardeşim. Biraz yakınlaştı.